ayağa qalxdım və mənim Seyid qardaşım Fazilə ömür boyu can sağlığı arzu edirəm. Bir tikən bilməyən min tikən bilməz. Nə qədər yaşasam da elə müəyyən insanlar var ki, onların haqqını, borcunu qaytara bilmərəm və bu insanlar sıralarında ilkin səhifəmdə, qəlbimin ilkin mərhələsində, önündə dayanan insanlardan biri də Seyid qardaşımdır. 628-ci ildə Məhəmməd Peyğəmbər Kəbə evinin üzərinə qalxır. Deyir ki, əhl-i beytimi, Quran-ı kərimi, İslamı sizlərə əmanət edirəm. Yəni, mən bunu tam dolğunu ilə oxuyaraq sizin diqqətinizə çatdırıram. Fazil qardaşımız da Seyid Ocağının yaşarıdır, yanarıdır, kəramat sahibidir, gözəl insandır. Və çox sağ olsun Fənaq qardaşımızın evladının toyunda, balasının bu gözəl şadlığında. Burada hamıya minnətdarımızı bildirir. Ayrı seçkilik ola bilməz, amma Seyid qardaşımızın həqiqətən burada zəhmət əməyi çox böyükdür. Çünki bu günlərin böyüklük, aqsaqqallıq funksiyasını yerinə yetiribdir və toyun ən məsuliyyətli bir məqamını öz üzərinə götürübdir. Seyid, o insan sənin nəvəndir. Allah onun toyunu sənə qismət eləsin. Allah sağlam böyütsün inşallah. Allah bizə də möhlət versin, ömür versin. Onun toyunda iştirak eləyək. Sən inşallah qapına, həyətinə, şadlığa təşrif gətirək. Mənə dediyim sözlər jestimdən görürsən ki, həqiqi səmimidir. Həqiqi mən böyük qəlbimdən, ürəyimdən bu günlərim Tanrı qarşısında borçlu olduğum insanlar sıralarında sizi görürəm və sizə həqiqi minnətdarımı bildirəm. Qəzəfər müəllimə xahiş eləmişəm ki, bir gözəl muğam parçası indi burada mənim ifadələrimə dəstək olaraq qeyd etsin, söyləsin. Bu yaxınlarda 72-ci ildə bizim o dədəmizin işlədiyi bir otaq var idi həyətimizdə. Bu yaxınlarda sökülmüşdü. İnan Allaha söküləndə mən gedib ona baxa bilmədim. Və onu materiallarını Qubluda yaşayış məntəqəsində qardaşımıza verdi. Gəldi yuxuma girdi. Gəldi yuxuma girdi. Yaman darıxırdı bizlərdən ötürü. İndi xəyalımda qalıqdır ətri. Daş üstə daşı yox, tir üstə tiri. Ay sey, köhnə evimizi yuxuda gördüm. Gördüm giləylidir daşı kərpici. Axı o yaşadıb döydü bizi. İndi nə kozu var, nə də ki izi. Hazir. Köhnə evimizi yuxuda gördüm. Anam təndirinə çörək yapardı. Uşaqlar bir-birini tutur, qaçırdı. Atam naharına qapı açırdı. Köhnə evimizi yuxuda gördüm. Bu necə yuxudur, ləzzətinə bax. Orada nə od yoxdur, nə də ki ocaq. İndi yatamıram, qalmışam oya. Dədəmi, nənəmi yuxuda gördüm. Ay sey, köhnə evimizi yuxuda gördüm. Müşrik müəllim, eksperimentalımda mən əməliyyat olanda yuxuda gördüm. Fazil qardaşımız mənə zəng edir. Yəni, əvvəl yuxulu olub. Son, röya olun. İnanırsan, səhərsi günü birinci mənə telefon maçanda zəng edən insan bu olun. Və bütün o təsəlliyə rəfəmdə, yəni müalicə aldığım dövrdə, hər gün, həftədə bir dəfə, iki dəfə mənə zəng edib soruşanda inan qolqanat görürdü. Allah qismət eləsin. Sən o nəvənin şadlığında iştirak edək. Suvaylarının toyunda iştirak edək inşallah. Və bu günlərimdə Fənahın adından aparıcı toyun danışan dilidir. Fənahın adından sənə minnətdarımızı bildirir ki, çox şov. Sən ki, bu günlərin bu həyətdə əyləşdin, gedən prosesləri izlədin və öz nəzarətini bu toydan, məclisdən həsir yemədin. Allah sənə var eləsin. Əsr, əsr seyitdik suyu birbaşa çöhrəndə hiss olunur. Elə o, sənə təşəkkürümüzü bildirik, qardaş. Allah razı olsun hər birinizdən minnətdarımızı bildirir və xanəndəmizi işləyir. Buyurun, qardaş. Ey dostlar, sizlərə nəsiyyətim var, eylibən zaman, düz amanəti, düz amanəti. Ey dostlar, sizlərə nəsiyyətim var, eylibən zaman, düz amanəti. Söz əmanəti, söz əmanəti. Hala qazancım, hala məqatmaya bağla. Hala qazancım, hala məqatmaya çalış eyləri burada çalış. Mən nəyə dünyamı varmasam,
şaşır eller ve kabalar. Çelek bir de kütü zaman dedi, bir de kütü zaman dedi. Necebli insanı gözel sifətdi, necabət əhlini ay Fazil Allah saxlasın, möhtac olanlara kömək eyləyən səxavət əhlini Allah saxlasın, xeyrinə çalışan elin obanın düşən sorağına Ali Əbanın, hidayət əhlini Allah saxlasın. Süfrəsinə çörək qoyan, duz qoyan, ilahinin səcdəsinə diz qoyan, o müqəddəs torfaqlara üz qoyan ziyarət əhlini Allah saxlasın. Bilmirəm siz. Qulaqlarımız sönə bilməz. Çünki bizim dediyimizin sözləri hamısı canlıdır, ürəkdəndir. Bir alqışlar gəlsin dostlar toyumuzun şərəfinə. Qürbət elə düşəndə adamlar içində əvvəl yad olar. Yalvarmaq yaxşıdır, yenə Mövlaya bəndədən bəndiyə nəyim dad olar. Xeyir şəhərdə kasıbdan yan keçərlər, salam verib kölgəsindən keçərlər. Var günündə ay fənaq gəlib yeyib içərlər, dar günündə qohum qardaş yad olar. Əhməd deyər hər dərdini bilməyə, ağlayanda göz yaşını silməyə, evdə darıxanda danışmağa gülməyə, insanın dövləti bir evlad olar. Allah evladını xoşbəxt eləsin, qardaş. Ay Fazil, Allah bütün balaları xoşbəxt eləsin. Başımı qaldırıb göylərə baxdım, birdən qəribliyim yadıma düşdü. Bulutlar içində tək ulduz gördüm, tənha yetimliyim yadıma düşdü. Qışda ayaq yalan, əyim baş çırpaq, qarnım aç, gözüm tox, rəngim ağ appaq. Yer vurub budaqdan qopanda yarpaq, qırılan ürəyim yadıma düşdü. Ağrılı acılı getdi uşaqlıq, gənc ikən qapımı döydü qocalıq. Gülməyin könlümdən keçir çağalıq, yerlənən yürüyüm yadıma düşdü. Ana ətəyindən tutub vurduğum, kədərdən üstədən uzaq olduğum, İyliyib ətrinlər ləzzət aldığım, qazmaqlı əbbəyim, ay seyir, yadıma düşdü. Qazmaqlı çörəyim, yadıma düşdü. Pənah deyəm, həsrətdən sızlayıb ağlardım hər an. Dədəmi səslərdim mən o dünyadan. Bezimlə hər şeydən, dadsız həyatdan köçmək istədiyim, qardaş. Yadıma düşdü, yadıma düşdü. Sağ ol, sağ ol. Hey yaman oğlan, ben canım.
Şam kimi yer barışı bakmayam. Şeşilen harda sade basın bak yapalım da sarılalım yan keçi baktın yap işin resmi mezar baktın yatıp işin resmi mezahir dostlar ülfeti kesti mezahir kaç bere dünyadan besti mezahir doğumlar başınıza dönüm ay müellimler. Dünyanın sultanı Hanı Pul imiş. Elə hey deyirdiniz pul el çirkidi, Erşin təxti Süleymanı ay fena. Pul imiş. Seyyid bizə çox veriblər öğüt nəsiyyət. Pula bağlamayın mehri məhəbbət. Pulla ölçülürmüş adamlıq hörmət. İnsanın şöhrəti şanı pul imiş. Pul ilə olurmuş ölkələr abad. Pulla alınırmış vəzifə, savad. Pulsuzun üzünə qayıdır arvad. Kişinin damarda qanı pul imiş. Puldu ziynət verən üzə cəmala. Pulla yetişərmiş insan kəmala. Səfər olmuş hala bu bərbat hala. Həyatın sərt imtihanı pul imiş. Bizim bəyimiz gəlinimiz dövlətli olsunlar, evlatlı olsunlar, ruzlu bərəkətli olsunlar. Amin deyəndirlər var olsun. Alqışlarınız var olsun dostlar. Bir başı belalı dinle bağlı başı belalı diline bağlı sinesine dağlar çekilen bana bir peyhat hem de alır avrum habalı İsa tanzarlıka çekilen bana olmam benim kimi şerli geçen sevgi demisini feleyler biçen ay yuvası dağılıp çırağı geçen yuvasına bozdağlar ekilen mene biraz da size söyleyeyim puldan hiçbir işte değilmiş düzü kasıplı dilin gödək olur el arasında, aslanı eyləyir quzu kasıplı. Vecinə alan yox, pulu təkdə olsan, payız yarfağı tək saralsan, solsan, dillənə bilmirsən, doğru da olsan, ağızlarda qoyur sözü kasıplı. İstər hünərinlə dildə əzbər ol, onu bükülməyən nər oğlun nər ol, Rüstəm zal demirəm, ondan betər ol, gətirir torpağa dizi kasıplı. Hər sözün olsa da qiymətli daşqaş, tamadalıq da bir iş deyilmiş qardaş. Hər nə olursan ol, kasıb olma kaş. Gətirir torpağa dizi kasıblı. İnsanın varı dövləti onun qəlbidir, ürəkdir. Allah səbəbkarlarımıza, bəyimizə, gəlinimizə, gözəl qəlblərində ülvi məhəbbətləri ilə həmşə böyük yolu gözləyənlərdən eləsin. Oğulunuz olsunlar. Əziziyəm şirindir, şəkərimdir, şirindir. Bala dadı, balda da. Nəvə ondan şirindir. Hər birizə nəvə pay arz edirik. Eşk olsun qudalarımıza. Eşk olsun Bənaha Sərcara. Olmuşam sahibi qəm oyunun. Olmuşam sahibi qəm oyunun. Keçib bülbüllərin gülbuna. Ömür sarayı palatlar. Gündə bir kərpik səkiləm mənə. Məhəbbət üstündə qurulub dünya, sevgi
Saxla hörmətin atayanam. Odur bu dünyada sənə qəlbi yanam. Sündürüm kəlcə dostun aşlarım. Sonradan kəlcə almağa dəyməz. Düşün ki bu dünya ay məqal heç kimə. Bir təhər başını saxlayın demə. Şərəflə az ömür sürsən qəm yemə. Valla pis adamlar yüzünlər qalmağa dəyər. Aman ayda aha gəl. Hop yaraşarlar.